Tamam, intelektüel kanaldasız. Gizli şifreni tapan galibdir. 4 doğru rəqəm, 4 düzgün cavab variantı. Və seyfdəki məbləğ sahibinindir. Zamandan daha dəyərli bir şey olmadığı üçün vaxt itirmədən oyunumuza başlayırıq. Gizli şifrənin bugünkü qonağı yazıcı dramaturq, televiziya jurnalisti Ülviyə Eydarovadır. Ülviyə xanım, hoş gəlmisiniz. Çox sağ olun, diqqətinizə görə. Necə də aura xoşunuza gəlir? Aura çox xoşuma gəlir. Yəni, bilmirəm, indi göstəriləcək yoxsa yox, nə dərəcədə, amma mən çox istəyərdim ki, o tamaşaçılar bu abhavanı, bu çəkiliş studiyasının məkanını biləydilər ki, biz necə gözəl bir məkanda əyləşmişik. Mən özümü burada, həm içəri şəhərdəyik, onu deyə bilərəm, həm də özümü burada, nə bilim, elə bil ki, tamam bir qədim bir dövrə düşmüşəm. Yazılarımda həmişə bədii əsərlərdə mən içəri şəhərdən, mövzusundan, ümumiyyətlə içəri şəhər fəlsəfəsindən çox istifadə edirəm. Mənim qəhrəmanlarım ya içəri şəhərə gəlirlər, ya da içəri şəhərdən çıxırlar. Ədəbiyyat insanı üçün hər zaman içəri şəhər kimi məkan var, bir ilham qaynağı olub. Bəli, bəli. Mən həmişə deyirəm ki, məndə qəhrəmanımda Rüstəm adlı qəhrəmanı var idi Notebook povestində. Orada bir fikir var ki, insan içəri şəhərdə aza bilər, amma öz içəri şəhərində gərək heç vaxt azmasın. Seyfi açmağa hazırıq. Əgər istəyirsinizsə, açın. Baxaq görək orada. Bunu mən yox, siz açacaqsınız. Əslində, gəlin şərtlərlə tanış olaq. Aha. Qaydalar. Oyunda 3 mərhələ və 3 məbləğ var. 50, 100 və 150 AZN mükafat. Hər mərhələdə 4 sual və cavab variantı. Düzgün cavab variantlarından yaranmış rəqəmli şifrə doğrudursa, pul mükafatı qalibindir. Diqqət! 3-cü mərhələdə şifrəni doğru tapmayacağı təqdirdə iştirakçı oyunu 50 manatla tərk edəcək. Daha çox bilən, daha çox qazanır. Uğurlar. Bəli, biz artıq birinci tura başlayırıq və mən qovluğa açıram. Bizim zərflərimiz burada yer alır. Təbii ki, gizli şifrəmiz var və suallarımız mənim qarşımdadır. İlk olaraq başlayırıq elə birinci mərhələdən və siz 50 manat məbləğində pul mükafatını uda biləcəksiniz birinci mərhələdə. Gəlin bunu yerləşdirək bizim seyfimizə, seyfin qapısını da bağlayaq və təhlükəsiz vəziyyətə gətirdik artıq onu və görək siz onu aça biləcəksinizmi? Azərbaycanda Milli Teatrın əsası hansı tamaşa ilə qoyuldu? Məhz bu hadisənin şərəfinə 10 mart Azərbaycan Milli Teatr günü kimi qeyd edilir. Hər halda siz tədbirlərdə kifayət qədər iştirak edirsiniz o gündə. 1. Mirzə Fətəli Axundov, Sərgüzəşt Vəzirxan Lənkaran. 2. Üzeyir Hacıbəyov, Leylə və Məcnun. 3. Müslüm Ağamayev, Şah İsmayıl. 4. Nərman Nərmanov, Nadir Şah. Birinci təbii ki, yəni bizim teatrımızın banisi Mirzə Fətəli Axundzadə ilə başlayır. Yəni ilk piyeslər, 5 piyes yazıb ki, o piyeslər hələ indiyə kimi də doğalığını itirməyib əslində. Cavab son olaraq alalım sizdən. Birinci təbii ki, Mirzə Fətəli Axundzadənin Lənkəran xanım vəzəri. Cavabınız qeydə alınır və ikinci suala keçid alırıq. Bunlardan hansı teatr mükafatı deyil? Aha. 1. Qızıl maska. 2. Triumf. Nə? İkinci necə? 2. Triumf. Triumf, aha. 3. Tony. 4. Qızıl palma budağı. Qızıl palma teatr deyil. Qızıl palma Kan Kino Festivalında. Mənim də arzumdur ki, mənim senarimə film çəkilsin və mən gedim Qızıl palma alım. Yəni, bu teatra aid deyil. Hər halda siz hər iki sahədən bir nümunə olaraq bizi göstərə bilərik. Ona görə də cavabı qeydə alırıq. Qeydə alın. Dördüncü, yəni Qızıl palma teatr mükafatı deyil. Mən növbəti suala keçid alıram. Bu, bizim birinci mərhələnin üçüncü sualıdır. Aha. İnanmıram.
dünya kinosunda, teatrında və incəsənətin bütün sahələrində kilit kəlməyə çevrilən, bütün sənətkarların ən qorxduqları bu amiranə nidanın müəllifi kimdir? Söhbət inanmıram sözündən gedir. 1. Aristotel, 2. Danchenko, 3. Stanislavski, 4. Merhold. Bu nə Aristoteldir, bu nə Danchenkodur, bu nə Merhold'dur, bu da Stanislavski'dir. Sonuncu qərarınız? Bəli. Rəqəm olaraq səsləndirsəz? Rəqəm olaraq deyəsən 2-ci ildir. 1. Aristotel, 2. Danchenko, 3. Stanislavski, 4. Merhold. 3-ü qeyd etdik. Biz artıq 1-ci mərhələnin 4-cü sualına keçid alırıq və artıq bu sualdan sonra biz şifrəni açacağıq. Gözləyək. Açıq havada teatr tamaşalarının göstərildiyi meydanı qədim Yunanlar və Romalılar necə adlandırırdılar? 1. Yaşıl teatr, 2. Amfiteatr, 3. Arena, 4. Mehrab. Amfiteatr. 2. Amfiteatr deyə düşünürsünüz. Cavabınız qeydə alınır və biz 1-ci mərhələnin sonuna gəldiyi çatdıq. Hansısa bir sualda şübhəli qaldığınız cavabında bir məqam qaldı mı? Bax görək. Bəli, siz 1, 4, 3, 2 rəqəmlərini səsləndirdiniz və mən istərdim 1, 4, 3, 2 rəqəmlərini bizim seyfimizə əlavə edim. 4, 1, 4, 3, 2. Hazırsınız? Təbrik edirəm sizi, siz 1-ci mərhələnin qalibi oldunuz və əlimdə gördüyünüz bu 1-ci mərhələ yazılan zərfin içindəki 50 manatı qazanmış oldunuz. Pul buradadır, heç bir narazılığa səbəbi yoxdur. Bunu bir kənara qoyuruq və mən əvvəlcədən də elan etdiyim kimi gizli şifrə zərfində bizim şifrələr yer almışdı, hansı ki siz həqiqətən də onlara doğru cavab verdiniz. Təbrik edirəm bir daha sizi. Çox sağ olun. İkinci mərhələyə keçid alırıq. İkinci mərhələ deyib və siz 1-ci mərhələnin 50 manatını uddunuz. Ümid edirəm ki, sizə növbəti oyunlar üçün bir motivasiya yaradacaq. Təbii. İkinci mərhələ deyib və əlimizdə ikinci mərhələnin zərfi var. İçində isə ikinci mərhələnin uduş fondu yer alır. Söhbət 100 manatdan gedir. Yəni, siz indi bu 100 manatı 4 sualın fonunda uda bilərsiniz. Hələlik biz zərfimizi yerləşdiririk bizim seyfimizə və seyfimizin ağzını bağlayırıq ki, siz özünüz, öz intellektual səviyyəniz və biliyinizlə onu aça biləsiniz. Və təbii ki, biz keçirik ikinci mərhələnin suallarına. Birinci sualımız ədəbiyyatla bağlıdır, hər halda. Kifayət qədər sizin sahənizə yaxın suallardır bunlar. Məşhur Amerika yazıçısı Mark Twain nəyi bütün xəstəliklərin ən yaxşı dərmanı hesab edirdi? 1. İdmanı, 2. Aclığı, 3. Yuxunu, 4. Pulu. Mən burada iki yerdə qalaram, acılıqla yuxuluğu. Acılığı o günləri eşitmişdim, amma bilmirəm onu Mark Twain deyə bilər. Sonuncu qərarınız 1 idmanı, 2 acılığı, 3 yuxunu, 4 pulu. 2 olsun bunda acılığı. Cavabınız qeydə alındı və biz ikinci mərhələnin birinci sualını cavablandırmış olduq. Sosial şəbəkələrdə izləyirəm sizi. Uli Cafe adlı bir kiçik virtual kafe açmışsınız və necədir, gəlib gedənlər çox var? Gəlib gedənlər var. Məncə, deyim sizə ki, bu kifayət qədər məşhurdur. Və hamı da ciddi-ciddi sual verirlər ki, bu harada yerləşir, necədir, qiymətlərinə maraqlanırlar. Ancaq biləndə ki, bu sadəcə olaraq məndə evdəki mətbəxtdir bu. Amma buna baxmayaraq gəlmək istəyənlər çoxdur. Bəs Türkiyə ilə bağlı, ümumiyyətlə, Türkiyə filmi ilə bağlı, sənət ilə bağlı hansı bir arzunuz var? Tanıyırsınız mı, ümumiyyətlə, maraqlanırsınız Türkiyə sənəti ilə? Mən maraqlanıram təbii ki və onu deyim sizə ki, yəni, kinosundan da maraqlanıram bundan sonra. Teatrınla da mən indi çoxlu müsabiqələr axtarırdım və baxıram ki, onlarda da keçirirlər. Dramaturgiya müsabiqəsi, teatr festivalları keçirirlər. Yeri gəlmişkən, mən ötən ilin oktyabr ayında Türkiyədə keçirilən 2-ci Monofest festivalında həmin bu bayaqları qeyd elədim, pələng monopiyesi ilə biz iştirak eləmişdik. Yəni, orada sizə deyim ki, kifayət qədər maraq var idi. Hər halda cavabda, cavab verməkdə çətinlik çəkmərsiniz. Ümid edirəm növbəti sualınızda və mən sualı səsləndirirəm. Bu məşhur
Türk sənətçisi bir neçə müsahibəsində Azərbaycanlı olduğunu deyib. Uh-huh. Bir, Türkan Şoray. İki, Demet Özdemir. Aha. Üç, Neslihan Atagül. Dörd, Ebru Şahin. Kim? Dördüncü kim? Ebru Şahin. Ebru Şahin. Bence Türkan Şoray. Türkan Şoray çünkü onun bildiğim kadarıyla Naxçıvanla əlaqəsi var ve onu heç vaxt da gizlətmir. Sonuncu olarak fikrinizi səsləndirin. Birinci Türkan Şoray. Cevabınız qəbul olundu. Bəli, və növbəti sualımız belədir. Lewis Carroll'un Alisa Möcüzələr Ölkəsində nağılı hansı ölkədə qadağan edilib? Mm-hmm. 1. Rusiya 2. Fransa 3. Çin 4. İspanya Məncə Çin olar. Cavabınız qəbul olunur. Neçənci rəqəm? 4-cü olmalı idi məncə. Çin seçirsinizsə, bu 3-cü rəqəmdir. Mən 3 desə, Çin desə 3. 3-dür, aha. Bəli. Dünya kinosunda nüfuzlu mükafat sayılan Oscar'a layık görülənlərə nə qədər pul mükafatı təqdim edilir? Ha, baxın, mən bilmirdim. Verilir. Aha. 1. 100 min dollar. 2. 10 min dollar. 3. Milyon dollar. 4. 0 dollar. Yəni, verilmir. Məncə, axı, verilmir axı. Mən çünki pul mükafatını bilmirəm. Amma bilirəm ki, onlarda qalib olan... filmlər daha çox satılır, daha çox reklam olunur və onlar oradan əldə edirlər. Cavabınız? Cavabım olsun sıfır. Çünki orada pul mükafatı yoxdur. Cavabı? Yəni, eşitməmişəm. Seçdiyi 4-cü rəqəm üzərində olan cavabı sıfır. Dollar cavabını seçdiniz və biz ikinci mərhələnin də sonuna gəldik, çatdıq. Hansı təəssüratlar var bu mərhələ ilə bağlı? Yaxşı təəssüratlar. İndi ümid eləyək ki Seyf açılsın. Cavablarınız isə 2, 1, 3, 4 rəqəmləridir. Aha, mən rəqəmlərdən elə yaxşı yadımda qalmar, ona görə də 2, 3, mən artıq 3, burada 4. Qeyd edirəm, sizin yadınızda qalmaq ehtiyac yoxdur. Əsas odur, siz suallara odaqlanın və suallara cavab verməyə çalışın. Bəli, seyfimizə həmin rəqəmləri əlavə edirik. 2, 1, 3, 4. Hazırsınız? Açaq, baxaq. Təbrik edirəm sizi. Siz ikinci dəfədə artıq bizim seyfimizi açıq bildiniz və gördüyünüz əlimdə tutduğun zərfin içindəki məbləğ sizindir. Əvvəlcə gəlin, mən bu məbləği sizə göstərim. Bəli, bu artıq sizindir və sizin olmaya da bilər. Hər halda mən bunu səsləndirəcəm. Buyurun fikirlərinizi. Yox, mənə maraqlıdır ki, indi biz birinci bərhədə 50 manat otduq, ikinci də 100 manat. Bu birləşdirəndə 150 manat olur, yoxsa 100 manat, 100 manat olur. İkinci mərhədə əlaqə olaraq 50 manat udursunuz, qazanırsınız və bu da bizim gizli şifrəmizdir. Elə sizin verdiyiniz doğru cavablar da məhz bu şifrədə 21-34 yer alır. Sizi təbrik edirəm, ikinci mərhələndə qalib oldunuz, amma bundan sonraki artıq sizin seçiminizə qalıb. Əgər siz üçüncü mərhələdə oynamağa razılıq versəz, o zaman siz orada da qalib olub 150 manat pul ala bilərsiniz. Amma məğlub olsanız, siz və yalnız birinci mərhələnin mükafat pulunda 50 manat qazanmış olacaqsınız. Olsun, eybi yox. Davam etmək istəyirsiniz? Eləyək də. Üçüncü mərhələyə keçirik. Keçək, gedək, bəli. Ürək xan, təbrik edirəm sizi. Siz iki mərhələni qalib olaraq tamamladınız və artıq üçüncü mərhələdəsiniz və siz üçüncü mərhələdə 150 manat udmaq şansını əldə etmişsiniz. Pullar buradadır. Pullar hələ ki sizin deyil, sizin ola bilər. Ancaq o halda ki, siz üçüncü mərhələdə də mütləq şəkildə 4 sualı düzgün cavab verəsiniz və eləlik biz seyfimizə yerləşdiririk, oraya əmanət edirik. Çünki ora ən etibarlı yerdir, hansı ki siz o seyfi aça bilərsiniz. Sual səslənir. Aha. 27 Grammy mükafatı alaraq qadınlar arasında Grammy lideri sayılan müğənni kimdir? 1. Diane Reeves 2. Alison Krauss 3. Amy Winehouse 4. B.J. Thomas Gəlin, bəlkə ikini seçək. 2. Kim? Alison Krauss 2 rəqəminin önündə olan addır və sonuncu cavabı sizdən almaq istəyirəm. 2. 2 Alison Krauss. Biz cavabı qeydə aldıq və keçid alırıq 3-cü mərhələnin 2-ci sualına.
haqqında bir dəyərli bir fikir səsləndirəcəm. Diqqətli qulaq asanız daha yaxşı olar. Gəl, gəl, nə olursan ol, gəl, yenə gəl. Bu, məşhur misraların müəllifi hansı övlüyədir? Mən istəyirəm cavabları, variantları səsləndirim. Səsləndirim, bu, əgər bu şərtdirsə, amma Mövlanədir də bu. Gəl, bir, gəl. Şəms Təbrizi, iki, Nizami Gəncəvi, üç, Nəsimi, dörd, Mövlanə. Mövlanə. Cavabınız qeyd alınır, dörd. Ən axırıncıda Mövlanə idi. Dörd rəqəmi ilə. Mən sizdən rəqəmi eşitmək istəyirəm, ona görə dəfələrlə səsləndirəm. Onda dörd olsun, Mövlanə. Dördüncü rəqəmi səsləndirdik və keçid alırıq növbəti sualımıza. İlk Azərbaycanlı tamaşaçı qadın kimi tarixə düşən Sona Tağıyeva hansı tamaşaya baxıb ki, ilk tamaşaçı olub? Yəqin ki, Sevil olar. Aha, buyurun. 1. Sərgüzəşt Vəzirxan Lənkəran 2. Nadir Şah 3. Hacı Qara 4. Dağılan Tifak Sona Tağıyeva. Mən bu faktı eşitməmişdim sözün düzü. Dağılan Tifak. Bəlkə Nadir Şah olsun. Sonuncu qərarınız nədirsə, biz onu qeyd alaq və keçid alaq növbəti sualımıza. Nadir Şah, ondan sonra Dağılan Tifak. Hacı Qara. Hacı Qara. Məncə Hacı Qarada da olmaz. Gəlin, dördüncünü seçək. Dağılan Tifak cavabını seçdik və biz bu sualdan da adlanmış olduq. Biraz çətinlik çəkdiniz, biraz uzun vaxtınıza aldı. Çünki sözün düzü mən bu faktda rast gəlməmişdim ona görə. Dahi bəstəkar Üzeyir Hacıbəyovdan dərs alan və bütün ömrü boyu onu minnətdarlıqla xatırlayan bəstəkar kim olub? 1. Qara Qarayev 2. Cahangir Cahangirov 3. Müslüm Maqamayev 4. Tofiq Quliyev Qara Qarayev. Cavabınız, rəqəm? Rəqəm, əgər Qara Qarayev birdir, mən biləndir. Onu sizə deyim ki, Qara Qarayev ilk təhsilini Musiqi Akademiyasında, yəni konservatoriyada alıb, Üzeyir bəy, Hacı bəy ilə ona dərs deyib. Ondan sonra o Moskvaya gedib və orada Dimitri Şostakoviç ona dərs deyib. Yəni, iki böyük dahi onun həyatında müstəsnə xidmətləri. Sonuncu olacaq cavabınız olub. Bir desə, Qara Qarayev desə, baxın, bir rəqəmdir. Cavab qeydə alındı və biz üçüncü mərhələnin sonuna gəldik, çatdıq. Siz dörd suala cavab verdiniz. Hər halda nə də şübhəli qaldınız? Çox həyəcanlı alandı, çünki siz... Şübhələndiyim, təbii ki, o Sona Tağıyev oldu. Mən niyə o faktor rast gəlməmişəm, heç vaxt bilmirəm. Sizin cavab variantlarınız, bəli, cavab variantlarınızı səsləndirirəm. 2, 4, 4, 1 cavablarını səsləndirdiniz. Rəqəmlər bu cür ardıcılıqla düzüldü və ən həyəcanlılar gəlin biz həmin rəqəmləri seyfimizə daxil edək. Hazırsınızmı? Hazıram, təbii ki. Yəni, itirəcəyim... 2, 4, 4, 1. 1. Və? Olsun, nə olsun mən? Ay-ay-ay-ay. Təsiflər olsun. Mən də harada yanmışdım? Üçüncü mərhələni, belə deyək. Sona Tağıyevada, yoxsa... Bəli, gəlin əvvəlcə gizli şifrədəki rəqəmlərə baxaq. 2, 4, 2, 1. Bəli, bu rəqəmləri gəlin yıxaq və ondan sonra təbii ki, özünüz daha yaxşı biləcəksiniz hansı sualı səhv etdiyinizi. Baxaq görək. 2, 4, 2, 1 və gördüyünüz kimi seyfimiz açıldı və siz bir sualla yanıldınız. Çox təəssüflər olsun ki, bu məbləği qazana bilmədiniz. Eybi yox, eybi yox. 50 manat məbləğində mükafat sizin oldu. Siz, bəli, ilk Azərbaycanlı qadın tamaşaçı kimi Sona Tağıyevanın Dağılan Tifak tamaşasına getdiyini zənn etdiniz. Amma təbii ki, zənninizdə yanıldınız. Bu Nadir Şah əsəri idi. Nadir Şah. Hər halda sizin üçün bir təcrübə oldu. Təcrübə oldu, hər. Mən sözün düzü mən bilmirdim. Mənə gəlir ki, 12 sualdan 11-nə düzgün cavab verdiniz və bu böyük bir göstərici idi və bizdən 50 manat pul qazanmış oldunuz. Təbrik edirəm sizə. Necə deyirlər? Buna da şükür. Çox sağ olun. Bizdən şifrə zərfimizdə yer alan 50 manat pul sizindir. Təbrik edirəm sizi və Türklər demişkən, sevə-sevə kullanın.
Çox sağ olun. Mən unutmaram ki, bundan sonra ilk Azərbaycanlı qadın tamaşaçı kim olub? Sona Tağıyeva.